Amma artıq vəziyyət dözülməzdi. Bilirsiniz, o zaman bizə dedilər qoyun. Jirinovski dedi ki, Azərbaycanda 8 milyon qoyun yaşayır. Bu sözü deyəndən sonra heç kim ona etirazını bildirmədi. Bir qədər ötdü, Jirinovski gəldi Azərbaycana. Səslərə verilirsiniz, o qoyun dedikləri buna qarşıladılar gül çiçəklə. İsfəndiyar Vəhabzadənin Rusiyaya girişi 50 il qadağan edilib. O, Rus xalqını təhqir etməkdə günahlandırılır. Rusiya Daxili İşlər Nazirliyi Azərbaycanın Belarus, Moldova və Pakistandakı keçmiş səfiri İsfəndiyar Vahabzadənin internetdə millətlər arası ədavəti qızışdıran açıq fikirlərinə görə 50 il müddətinə Rusiya ərazisinə girişini qadağan edib. Məlumatı Rusiya Daxili İşlər Nazirliyinin mətbuat xidməti yayıb. Bildirilir ki, Qazaxıstandakı dil patrullarını təşkil edən və Rusiyalıları Qazaxlara etinasız münasibət göstərməkdə ittiham edən Qazaxıstan vətəndaşı Kuat Ahmetovada analoji qadağa tətbiq edilib. Rusiya Daxili İşlər Nazirliyi xəbərdarlıq edib ki, Rusiya onun sakinlərinə və xaricdə yaşayan həmvətənlərinə qarşı deskriptiv hərəkətlərə çağıran xarici vətəndaşlar ölkə ərazisinə buraxılmayacaqlar. Və Vəhabzadə Vladimir Jirinovskini Azərbaycanın ünvanına səsləndirdiyi iddialara görə onu donuz və eşşək adlandırıb. Valoy, sluşi, jirni svinya, starı asol. Ты когда-то нас обозвал баранами. Но я не понимаю, почему-то все мы промолчали. Прошло некоторое время, ты еще начал наглеть. Уже в настоящее время твоя наглость не имеет предел. Что угодно ты борчишь, гавкаешь, что угодно говоришь. Я одно слово у тебя во рту. Свобода слов, демократия, что я хочу могу сказать. Даже уругал Байдена, потом, не знаю, Трампа. Это твое личное дело. Каждая нация, каждый народ имеет свою гордость. Свой менталитет. А теперь я тебе говорю. Ты воняешь, как свинья. Ты свинья. И воняет твоя нация, как свинья. Каждый месяц мы отправляем для вас икру, рыбу, потом деньги, потом не знаю, что угодно. Сами умираем с голода. Отправляем вам. Этот раз, этот месяц, я тебе отправлю, знаешь что, намордник. Если у вас там дорого стоит намордник, я за свой счет куплю намордник, что тебе надели на твой паст. Тебе говорю, это Вагабзаде Исфандияр, Бахтияр Аглы. Я не простой человек, я доктор наук, профессор по филологии. Когда ты ерундой занимался, не знаю где-то, в каком-то дыре, я в Афганистане выполнил ваш оккупационный долг, интернациональный долг. Я там кровь проливал в Афганистане, когда ты весь русский народ, нация ерундой занимался. В голове с Путиным.